yüreğimi boşaldı. Ne yaxşı ağvaraq var hirsimi soyutmağa. Mənimki çoxdan keçib təsəllidən. Bilirəm, daha heç can atmıram qəlbimi unutmağa. Bildim, bildim heç vaxt düzəlməz bu dəvənin bulqarı. Lap 100 dəfə keçirsən bir iğnənin gözündən. Özünə bir yuva tik. Özünə bir yuva tik yaxından, yaddan uzaq. Sənə nə bu dünyanın əyrisindən, düzündən. Mən elə islanmışam. Mən elə islanmışam bir sevdanın yağışında. 1000 ildə günə tutsan, çıxmaz canımdakı sən. Bu acı xatirənin qara üzü ağarmaz. Lap istəsən hər gecə onu göz yaşındayım. Əlim bir yana çatmaz, sözümdən çıxsa ürək. Yaralı bir quş kimi az qalır ruhum uçar. Bircə anın içində təzədən doğularsan. Sökəyib kürəyini bir misraya aslıca. Bir baxsan, bir baxsan ay da doğdu. Düşür bir gəlib axşam. Sığınıb yuvasını çardaqdakı qurmur. Nə var çıxıb getməyə? Nə var çıxıb getməyə? Elə də asan deyil. Gör nə qədər yolunu həsrətlə gözləyən var. Gör nə qədər yolunu həsrətlə gözləyən var.